Batma hadisələri baş verir. Başa düşürəm, yaydır, hamı istirahat eləmək istəyir, hamının bahalı basinli yerə getməyə imkanı yoxdur. Amma bunu yəni xəbərlərdə də deyirlər ki, bilirsiniz, bizdə zəlzələlər olanda gəlir dənizə düşür, Xəzər dənizinə düşür və zəlzələ nəticəsində orada yarğanlar yaranmış olur. Müəyyən quyular yaranır, çatlar yaranır dənizdə və insanlar da üzəndə baxır ki, bura dərin deyil, üzürlər, amma riski bir quyuya düşüb, çox güman ki, elə boğulurlar, o çatların arasına düşüb boğulurlar və çıxartmaq istəyən insanlarla birlikdə boğulurlar. Hər gün anaların fəryadınla oyanırıq, ataların fəryadınla oyanırıq. Allah heç bir valideynə övlad acısı göstərməsin, həqiqətən də çox pis bir şeydir. Amma nə olar, biraz diqqətli olun, uşaqlarınızı qoymayın dənizə. Böyük insanlar, deməyin ki, mən üzə bilirəm. Ha, ora gedən hər halda dənizə girən insan hamı üzməyi bacarır. Amma bu qədər boğulma, bu qədər ölü çıxırsa o dənizlərdən, demək ki, yarğanlar var, demək ki, orada çatlar var, quyular var və insanlar ora düşür, çabalayır, ölür. Öz canınıza yazığınız gəlsin. Geçməyin də, yəni bu dənizə getməklə nə olacaq ki, həyatınızdan oynayırsınız, sizdən sonra analar, ataların həyatı sönür, övladlarınız qalır, yetir.